Agree sözünü keçirik. Agree sözü razı olmaq. У нас новое слово agree означает соглашаться. İkinci sözümüz alkohol. Burada biz spirtli içki kimi alkoqol, spirtli içki Azərbaycanca yazım. Spirtli içki. Ama Rusça алкоголь я напишу, потому что алкоголь. Будем фокусироваться на словах, которые ближе к английскому языку. Üçüncü sözümüz arrive, çatmaq. Прибыть. Dördüncü sözümüz yəqin ki hamı bilir. Avqust aydır. Avqust. На русском это тоже август. 5 boat, gəmi. Kорабль. Altıncı sözümüz breakfast, səhər yeməyi. Завтрак. Yeddinci sözümüz camera. Bu foto kameradan söhbət gedir. Belə də yazıram Azərbaycanca. Foto kamera, yəni şəkil çəkən aparat. Rusça fotoaparat olacaqdı. Səkkiz capital, paytaxt. Stolica. Catch, tutmaq. Lовить. 10-cu söz duck, ördək. Utka. Так, одну минуточку, bir de səbirli olaq. Vocabulary. Birdən hərfləri səs salsam, yəni mütləq mənə deyərsiniz. Çünki burada utkanı Azərbaycan hərflərinə yazmaq istədim. Ola bilər elə bir şey eləyərəm. Bu bizim 10-cu sözümüz idi. Hər dərs 20 sözdür. 11-ci sözümüz enjoy, həzz almaq. Azərbaycan dilində naslаждаться. Rusça. 12-ci sözümüz invite, dəvət etmək. Приглашать. 13-cü sözümüz love, sevmək. Любить. Əlbəttə, buyur. Nə gözəl. Təşəkkür edirəm Mikayıl sənin sualına. Gəlin diqqətlə baxaq, nə baş verir. Всё, смотрите. Mikayıl спрашивает, love разве это не любовь? Demək, love sözü və burada bir neçə söz hətta həm isimdir, həm də feildir. Здесь есть слова, которые могут быть и глаголами, и существительными. Lakin bir şey var. Fikir verirsən, mən burada sevmək, sevgi demədim. Eləcə sevmək dedim. Bax, burada to var. Bir də burada v var. V yəni verb, yəni feil. Verb, feil deməkdir. Это означает глагол. Fiilimiz də nə edir sualına cavab verir, nə etmək sualına cavab verdiyindən biz burada fiil kimi onu təqdim elədik. Так как глагол отвечает на вопрос, что делать, я его через любить dala. Yəni bugünkü dərsin tərzinə görə verdim. Başqa sualın var idi mi Mikayıl?
Əla. Ümidvaram ki, sənin sualın cavabını tam aldın. 14-cü sözümüz month, ay, месяц. Это здесь месяц в том смысле, что вот сейчас, например, месяц июнь. Və sözləri tələffüz edirəm. Siz onu da diqqət yetirin, zəhmət olmazsa. Burada oxunuş tərzi yazılıb. Mən şagirdlərlə işləyəndə fikir verirəm ki, oxunuş tərzinə heç fikir vermirlər. Amma sizdən xahiş edirəm ki, əgər bir növrəni bərabər qoyuruqsa, gəlin oxunuşa da diqqət yetirək və sözləri düzgün tələffüz eləyək. Siz bu gün düzgün tələffüzü öyrənsəniz, gələcəkdə sizin nitqinizdə o əksini tapacaqdır. Yəni həmişə qəşəng tələffüz eləmək sözləri sizin üçün həm sizin üçün xoş olacaq, həm sizin tərəfdaşlarınız üçün də həmçinin və sizin haqqınızda çox yüksək fikirdə olacaqlar. Yəni siz söz bilirsiniz, amma tələffüzünüz çox dəhşətdir, sizi dinləmək çətindir, dinləmək istəmirlər. Bu söhbət olmayacaq. Так, я прошу вас следить за произношением тоже. Здесь есть транскрипция. Эта транскрипция вам поможет развивать ваше произношение слов. 15-ci слово, 15-ci sözümüz travel. Fikir verin, travel sözü həm isimdir, həm feildir, amma burada V hərfi yazılıb, yəni feil formasından istifadə edəcəyəm. Travel это и существительное, и глагол, но так как здесь написано V, вот я буду пользоваться формой глагола. Travel, səyahət etmək. Путешествовать. On altıncı sözümüz typical. Typical sözü Azərbaycan dilində, oy, bizə qoşulanımız var, bir dəqiqə. Typical sözü Azərbaycan dilinə tərcümədə səciyyəvi kimi tərcümə olunur. Amma mən sizə səciyyəvi kimi yox, belə sadə dildə, rahat dildə, yəni adi deməkdir. Typical adi. На русском типичный, типичный. Вот так вы можете запомнить. И же обычный. Обычный. 17-ci sözümüz visit. Visit həm isimdir, həm feildir. Visit это и существительный глагол, но здесь мы будем пользоваться формой глагола. Visit baş çəkmək. Посещать. 18-ci sözümüz vədə. Vədə havan. Pagoda. 19-cu sözümüz week, həftə. Nedelə. 20-ci sözümüz wine, çaxır deməkdir. Vino. Vəssalam, 20 dənə söz idi. Biz onların hamısına baxdıq və mən sizə daha doğrusu hazır tərcümələr verdim. Burada tərcümə üçün, yəni nümunə cümlələr də var. Bugün onların üzərindən keçməyəcəyik. Nümunə cümlələri inşallah gələn dərs artıq ikinci dərsdən eləyəcəyik. Bugün sadəcə mənim təqdimatım olduğuna görə o hissədən keçirik. İndi biz sizinlə sözlər öyrəndik və o sözlərin tərcümələrini müəyyən elədik. Yəqin ki, siz mən yazdıqca özünüzdə qeydiyyat aparırdınız, çünki indi onlardan istifadə eləmək lazımdır. Bizim burada sözlərimiz agree, capital, invite, month, August, travel, boat, typical, camera, weather. Və cümlələrimiz var. Diqqət yetirək, baxaq cümlələrimizin sayı 10 dənə olacaqdır, çünki 10 dənə söz təqdim edir. Мы сейчас будем с вами решать задание. В этом задании нам нужно, я надеюсь, вы уже писали слова, когда я писала на экране, вы заметки делали себе, и надеюсь, сейчас вам будет не так sложно. Belki de bu sözlerin çoxunu bilirdiniz. O da güzel. И, возможно, вы большинство этих слов уже знали. Значит, наше первое задание.
İlk tapşırığımız bizim nə? 10 dənə cümləmiz var, 10 dənə sözümüz var və sizə 5 dəqiqə vaxt verirəm. Mən indi taymerə qoşacağam. 5 dəqiqədən sonra mənim taymerim səs eləyəcək. 5 dəqiqə bitəndə hamı burada, yəni yoxlamaq üçün burada olsun. Yaxşı. Siz indi işləyirsiniz 5 dəqiqə müddətində. Mən 5 dəqiqə vaxtı müəyyən eləyirəm. 5 dəqiqədən sonra ki, mənim telefonum səs eləyəcək ki, vaxt tamamdır. Həmin vaxt biz başlayacağıq təhlil eləməyə. Dəftərin yoxdur, telefonda. Tez bunun ekranın şəklini çək, telefonda orda şəkil oxladığın ruçka yeri var da, o ruçka ilə 1, 2 filan belə yaza bilərsən. Vaxt getdi. Время пошло. У вас 5 минут на 10 предложений. 10 предложений и 10 слов.
Əla. Vaxtı gözləyirik, çünki ola bilər ki, kimsə asta-asta yazar filan ya da düşünmə vaxtımız ola bilər. 15 saniyəmiz var, gözləyəcəyik. Salam, yaxşı olarsa. Siz bu qrupa qoşulmaq istəyirdiniz? Ha, tamam, mən də sizi başqa qrupa əlavə eləmişəm. Dərs bitsin, mən yerinizi düzəldərəm. Hı hı. Salam Ayşə, salam. Yox, ehtiyac yoxdur. Kameranı bağlayın, ehtiyac yoxdur. Uşaq qoyun sərbəst olsun. Narahat olmayın. Əsas odur ki, dəftəri yanında olsun. Dərsdən sonra mən sizi öz qrupunuza əlavə eləyəcəyəm. Narahat olmayın. So, time is up. Время вышло. Vaxtımız tamamdır və artıq bugün kameranı çəkirəm. Ona görə də, yəni dərs tam çəkilir. Bu səbəbdən bugün heç kəsdən heç nə soruşmuram. Bugün birinci dərsdir. Mən sadəcə özüm izahat verəcəyəm. Amma gələn dərsdən biraz fərqli olacaq. Yəni hər bir cümləni siz özünüz məndən izaha verəcəksiniz və hansı səbəbdən həmin sözü seçmisiniz və yaxud ya da seçməmisiniz, onu da izah etməli olacaqsınız. İndi isə mən işləyirəm. Sadəcə sizə nümayiş etdirmək üçün bugün birinci dərsimizdir və bizə 5, 10 dənə cümlə var idi bizdə. Agree, capital, invite, month, August, travel, boat, typical, camera, weather. 10 söz keçdik, onların tərcümələrini qeyd elədik və 10 dənə cümləmiz var idi. У нас было 10 слов и 10 предложений. Сегодня решаю я, потому что идет демонстрация просто урока, но со следующего урока и каждое предложение будете читать вы и давать объяснение тоже будете вы. Tom uses to take photos. Bu cümləni seçmək üçün take photos. Şəkil çəkmək üçün mən dərhal fikirləşirəm ki, nə edə bilərəm, nədən istifadə edirəm? Təbii ki, kamera. Mənə fotoaparat lazım olar ki, mən şəkil çəkə bilim. İkincidə, the today is hot, sunny. Hot, isti, sunny, günəşli. Bu havaya aiddir. Deməli, ikinci yerdə, yəni ikinci cümləni tamamlamaq üçün bizə weather sözü lazım olacaq. The weather today is hot and sunny. December. Biz bilirik ki, December dekabr ayıdır. Deməli, söhbət aydan gedir. Ay sözünü bugün keçdik sizinlə month. Bura biz month yerləşdirəcəyik. December is a cold month in South Korea. 4. Dördüncü cümləmizdə the parents that their children should go to bed early. Aha, bu cümlə bir balaca çətin cümlədir. Bunu nəyə görə çətindir? Baxın, parents, родители, valideynlər, artıq cümlə mübtədası var. Deməli, bizə burada feil lazımdır. Yəni, hərəkəti bildirən bir söz. Tez baxırıq ki, cümləmizdə hansı feil? Bizdə 2 dənə feil var. Baxın, agree, bir də invite. Valideynlər uşaqlar tez yatmalıdır deyə düşünürlər. Yəni valideynlərin hamısından söhbət gedir. Agree, razıdırlar. Hamı həmfikirdir. То есть они одинаково думают, эти все родители, что дети должны идти spать rano. Okay. 5-ci cümləyə baxaq. My family likes to, biz to görürük. Deməli, burada da bir dənə feil olmalıdır. To during the winter. My family likes to travel. Bizə yenə feil lazımdır, amma cümləmizin məntiqlə tamamlayan bir feil. To travel. Mənim demək, ailəm qışda səyahət etməyə xoşlayır. 6-cı cümlə. How many people did you party qonaqlıq, party. İndi çox müasir bir sözdür, daha qonaqlıq heç kəs demir və biz burada qonaqlığa nə edirik? Dəvət edirik təbii ki. Invite sözünü bugün keçdik. 7-ci. The boy is annoying his sister like brother does. Aha. Kim ki evində bacı qardaş varsa, onlar bilirlər ki, çox vaxt bacı qardaş bir-birinə yol getmirlər. Yəni bir
narahatlıq edirlər, bezdirirlər bir-birlərini və bu da adi uşaqlarda o normal bir şey olduğuna görə biz sizinlə bugün typical sözünü bura yerləşdirəcəyik. Mən sizə bayaq izah eləyəndə qeyd elədim ki, typical adi deməkdir. Azərbaycan dilində səciyyəvi, bilmirəm nə qədər məşhurdur o söz, amma adi daha rahat istifadə olunur və daha başa düşülür. Daha rahat başa düşülür. So, 8 summer in Canada. Biz burada hansı sözlərdən istifadə etdik? Agree sözündən istifadə etdik. Travel sözündən. Baxın, belə yazanda sizin üçün də daha rahat olur ki, görürsünüz ki, hansı sözlərdən siz istifadə etdiniz. 7-də typical, bu sizin vaxtınızın qənaət etməyinə kömək eləyir və bizdə 3 söz qaldı. Summer yay ayıdır, yayda avqust sözündən tamamlanacaqdır. August is in the summer. In Canada. 9. What is the South Korea? Cənubi Koreyadan söhbət gedir və Cənubi Koreyada bizim 2 sözümüz var. Biri qayıqdır, biri capital, paytaxtdır. Ona görə biz də capital sözündən istifadə edəcəyik. Capital. Və cümləmiz tamamlanacaq. Let's take the boat. Sonuncu sözümüzlə yerləşdiririk. Out on the lake tomorrow. Lake göldür. Göldə də təbii ki, qayıqdan istifadə edəcəyik. Tamamdır. Baxın, yəni sizdə chatda yazın zəhmət olmasa. Məsələn, ondan neçəsi düz çıxdı sizdə? Mənim üçün çox maraqlıdır və ilk dərs üçün. Maşallah Gülnarə, çox əla. Ona 10 aylin yazır. Əhsən. Əhsən, maşallah, maşallah. Çox gözəl. Çox sevindim ki, belə qoçaq şagirdlərlə bugün işləyirəm. 7, 8, aha, maşallah, maşallah. 9, Fatimə yazır, Nazlı, maşallah. Əla, çox gözəl, həqiqətən, əla. Baxın, görürsünüz, burada neylədik? Oxuduq və öyrəndiyimiz sözləri cümlədə, məntiqlə tamamladıq. Yusif, biz müsbətlə gedirik, mənfi ilə yox. 2 səhv çıxdı yox. Yazmalıydın 8 düzüm var. Good, Mirzəxan. Nice to hear. Nice to read it. Good. Maşallah, maşallah. Çox əla. Çox sevindirici nəticələr verirsiniz və növbəti tapşırıq. Keçək növbəti tapşırığa. Bir dəqiqə. Mən ekranı bir tərəfdən buradan sizlə danışıram, sonra geri dönüş edib başqa ekrana keçirəm ki, kitabı aça bilim. Ona görə bir balaca dive in, dive out kimi bir şey alınır. Aha, gəldik növbəti tapşırığa. Növbəti tapşırığımız bir balaca fərqlidir. Gəlin şərtə baxaq. Circle the two words. Deməli, biz circle nədir? Dairəyə al. Sizdə dairəyə almaq bilmirəm. İndi kimsə screenshot eləyirsə, onlar dairəyə alacaqlar. Kim dəftərdə yazırsa, sadəcə qeydlər aparar. Nə qeydi? A, B. Baxın, A, B, C, D. Ay, kimdəsə mikrofon açıq qalıb, xahiş edirəm. Mikrofonları bağlayırıq. Mikrofon yalnız lazım olanda ya əl qaldırırıq, mən ad çəkirəm, onda danışırıq. Mikrofonlar qətiyyən açılmır, xahiş edirəm. Evdən səslər gəlməsin, dərsimizi pozmasın. Demək, baxın, mən indi birincidir. Siz nə edəcəksiniz? 1 yazırsınız və təbii ki, dəftərdə qeyd eləmək üçün, hamısını köçürməmək üçün vaxt getməsin. A, B, C, D. 2 dənəsini oradan, yəni 2 dənəsini seçəcəyik və opposites. Opposites, yəni əks mənalı sözlər. Yəni antonim. Yəqin ki, ağ-qara kimi. So, второе задание номер 2, хочет, чтобы мы выбрали 2 слова, но какие противоположные по смыслу. Birini mən həll eləyim hər ehtimala ki, sizə nümayiş olunsun. Baxıram, A variantda deyir exciting, həyəcanlı, enjoy, həzz almaq, dislike, xoşlamamaq, disapprove, təsdiqləməmək. Və burada görürsünüz ki, bilmədiyiniz sözlər də var. Siz bildiklərinizlə idarə eləməyə çalışın. Həmişə bilmədiyimiz söz çıxa bilər. Yəni, ondan narahat olmayın. Cəhd eləyin, risk eləyin. Biz buradayıq ki, öyrənək. Ona görə biz bugün öyrənirik ki, sabah imtahanda artıq səhvimiz olmasın. Bugün səhv eləmək müsbət bir şeydir. Yəni, öyrənirik deyə səhv edirik. Və burada mən nə axtarıram? Əks mənalı sözlər, antonim sözlər. Mikrofon yenə kimdəsə açıq qaldı. Xahiş edirəm, diqqətli olun. So, enjoy.
həzz almaq, xoşlamaq, həzz almaq. Dislike, xoşlamamaq. Yəni, oldu əks mənalı söz. Deməli, birə mən nə seçdim? Be və C. Bizim 4 dənə seçimimiz var. Sizin 1 dəqiqə vaxtınız var bunu işləməyə. 1 dəqiqə vaxtı qoydum, vaxt getdi, gözləyirəm. Ehtiyac yoxdur. Ehtiyac yoxdur deməyə ki, eləmişik. Çünki vaxt tamamına qədər mən gözləyəcəyəm. Çünki bir şagirdlə işləmirik axı, digər şagirdlər də işləyir. Tamam. Vaxtımız tamamdır və bugün nümayiş dərsidir deyə mən danışıram. Bugün mən sizə bunları nümayiş etdirirəm. Gələn dərs siz işləyəcəksiniz. İkincidə biz yenə əks mənalı sözlər axtarırıq. Leave, getmək, tərk etmək, покидать, fly, uçmaq, летать, arrive, çatmaq, прибыть, swim, üzmək, плавать. Мне нужны антонио. Mənə antonimlər lazımdır. Əks mənalı sözlər. Demək ki, mən leave götürərəm, getmək, bir də çatmaq. Yəni A və C birinci üçün olacaq. 3də stay, qalmaq, оставаться, enjoy, наслаждаться, həzz almaq, walk, yerimək, ходить, travel, səyahət etmək, путешествовать. So, travel and stay. A və D götürərəm. Qalmaq və səyahət etmək. 4də nervous, əsəbi, nervni. Mikrofon yenə kimdəsə açıqdır. Xahiş edirəm, diqqətli olun. Hamı mikrofonuna bir nəzər salsın. Nervous, nervni, əsəbi. Tired, yorğun, ustalik. Love, sevmək, любить. Hate, nifrət etmək, nенавидеть. Burada biz love, sevmək, hate, nifrət etmək. Love, любить, hate, nенавидеть. 5-ə baxırıq. Wear, geyinmək, одеваться. Drop, əlindən salmaq, məsələn, ola bilər. Падать, уронить даже может быть. Use, использовать, istifadə etmək. Catch, tutmaq, lовить. Buradakı əks mənalı söz əlindən salmaq və tutmaq. Уронить, pоймать. Baxın, 4-dən nəticəmiz necədir? Chatda qeydlər yazın, baxaq görək. Necə işləriniz bu tapşırığı? Əla, 3 düzümüz var Aylada. Maşallah, 3 düz, əla, Elmir, əla, çox yaxşı. Əla. Görürsünüz nə qədər maraqlı tapşırıqlardır? Çox, çox gözəl tapşırıqlardır. Yəni, bu kitab möhtəşəm yazılan bir kitabdır. Молодец, Мишкин. Мехин, я тебя не вижу. Мехин, ты здесь, я надеюсь. Ага. Отправила? Я что-то не увидела. Ты под своим именем? Сколько у тебя правильно? Молодец, машаллах. Понравилась книга, которую я выбрала? Я очень рада. Не сложно ли для тебя? Я rada, очень rada. Aha, əla. Çox gözəl və keçirik növbəti tapşırığa. Növbəti tapşırığımız da maraqlı tapşırıqdır. Crossword həll edəcəyik, amma açması da var təbii ki. У нас следующее задание это crossword. Görür bizdən necədir? Meta crossword necədir? Down, aşağı, bir də across. Across yəni düzünə, yəni soldan sağa. Birincini mən oxuyum, həll eləyim, digərlərini artıq sizə vaxt verəcəyəm. Cəmi 5 dənədir, birini mən işləsəm 4 dənə qalır. Sizə 1 dəqiqə vaxt verərəm, ona görə 60 saniyə fikirləşərsiniz inşallah. Amma bugünkü sözlərimizdən istifadə edəcəksiniz. Digər sözlərə müraciət edə bilməzsiniz. She will ask her friend to dinner.
Aha. Dinə nədir? Nahar. Demək ki, nəsə yemək yeyəcəklər. Yəni neynəyib? Qonaq çağırıb. Ask to dinə qonaq çağırmaq deməkdir. Invite down, yəni aşağı. Baxın, invite. Sizin bir dəqiqə vaxtınız var. Oxuyursunuz və ona uyğun hərflərin sayını diqqət yetirin və sözü müəyyən etməyə çalışın. Vaxt getdi. Время пошло. Yaxşı. Belə yaxşıdır, yoxsa biraz da böyüdün? Tamam. Bir dəqiqəmiz tamamdır. Ümidvaram ki, siz hazırsınız. Əgər hazırsınızsa, xahiş edirəm, mən qabağa qaçmaq istəmirəm, thumbs up. Əgər hazırsınızsa, thumbs up göndərin, like. Ha, hazırsınız, əla. Tamam, onda başlayaq. Əla, çox gözəl. Və mən də qayıtdım indi kitaba. 2-də yazır. The bird floats on the lake. Bird kuş. Biz bugün keçmişdik sizlə duck. Ona göre 2 olacak duck. 3'te will go to other places this coming fall. Go to other places. Başka yere gitmek. Bugünkü sözlerimizde travel. 4'e baxırıq. He always eats cereal for his first meal of the day. First meal of the day, günün birinci yemeği bizdə breakfast. 5'te do you have a busy period of 7 days? Aha, fikir verin. Period of 7 days. 7 gün yalnız həftədə olur. Ona görə 5-ci sözümüz olacaq week. Baxın, 5 sözün 5'i də kimdə düzdür? 3'ü düzdür, tamam. Əhsən, maşallah. Əla, çox gözəl. Əhsən. Çok güzel. Tamam. Ümidvaram ki, izahatı mən verdim. Yəni sizin sualınız qalsa, yenə də verə bilərsiniz təbii ki. Bir dəqiqə, mən burada bir dənə fərqli işarə gördüm. Yaxşı. Tamam. Keçdik növbəti və ən son tapşırığa. Baxın, burada nə var? Последнее задание – это всегда текст. Bizim mətnimiz var. Baxın burada. Birinci növbədə biz mətndə necə işləyəcəyik, onu izah eləmək istəyirəm sizə. Mətni birinci oxuyub tərcümə etməyəcəyik. Mən onu sizə, yəqin ki, gələn dərs mən onu sizə göndərəcəyəm WhatsApp-da ki, siz testləri işləyərkən asan olsun. Bugün biz nə edəcəyik? Sadəcə mən sizə vaxt verərəm. Məsələn, 3 dəqiqə gözləyə bilərəm. Mətndən tanış olun. 3 dəqiqəni gözləyək. Siz sadəcə hər kəs özü üçün mətni oxusun.
Tamam. Ümidvaram ki, siz mətni oxudunuz və mətndə necə işləmək lazımdır, mən sizə bu gün onu izah edəcəyəm. Daha sonra isə biraz fərqli işləyəcəyik. Baxın, ümumiyyətlə mətn verəndə biz sadəcə bu gün mən sadəcə sizə imkan verdim ki, siz oxuyasınız. Lakin mətn yəni əgər bizim tapşırığımız sadəcə mətni oxumaq yox, məhz test işləməkdirsə, biz həmişə ilk öncə suallarla tanış olmalıyıq. Baxın, birinci sualımızda nədən? What is the passage about? O çün tekst? Mətn nə haqqındadır soruşur. 2-də what is bir verin not var burada. An activity travelers can do on their trip. Sual verir. У нас есть вопрос. 3'te what is popular breakfast food? Опять вопрос, yine sualdı. Ama neyi soruşur bu dəfə? Popular breakfast food soruşur. Və sonuncu. Bizdə bu kitabda 4-cü sual həmişə, yox, 5-ci sual daha doğrusu aktiv, açıq tipli sualdır. Onu biz özümüz yazacağız. According to the passage, why? Why? Ne üçün? Почему? August is a popular time to visit. Yeni sualdır. Ama 5 nədir? Açıq tipli sualdır. Siz açıq tipli sualı belki burada kimse el kaldırıp değilsin. Bəli. Açıq tipli sualla tanış oluruq və baxırıq ki, görək açıq tipli sualda bizdən açıq tipli sualda nə soruşur? Biz onu bilməliyik. Do you think the author likes the Amalfi Coast? Sualımız budur. Və nə deyir? Give at least one reason. Ən azı bir səbəb göstərin. Самое меньшее одну причину укажите. Здесь написано. Demək, axır biz sizinlə suallarla tanış olduq. İndi yuxarı qalxırıq, yəni mətnə baxırıq. Ki sualları cavablandıra bilək. Mən indi həm də mətnin şəklini çəkib qrupa göndərəcəyəm ki, sizin üçün asan olsun. Bir dəqiqə. Suallar mənim ekranımda olacaq, amma mətni qrupa göndərirəm. Eyni anda həm mətni, həm də ki, sualları mən göstərə bilmirəm. İnternet etdik.
Yox, niyə çıxaq ki? Dərs bitməyib. Sadəcə internet getdi. Нет, Мирзахан, еще нет. Я здесь. Просто что-то с интернетом. Ну, понимаете, да, это проблема онлайн-уроков, увы, это неизбежно. Az qalıb. Yoruldun. Mən ekran paylaşmışam, görürsüz, yoxsa yox? Tamam. Nəsə internet imkan vermir bizə. Amma paylaşmaq yeri də açıq deyil. Yaxşı, narahat olma. Elə məndə də internet gedib. Qoşulmağa çalışıram. Hmm.